Hörmətli tamaşaçılarımız, aranızda bəziləriniz yaxşı gün həyatı ilə heyif deyildi Rusun vaxtı. Kobud da olsa belə bir söz işlədirsiniz, deyilmi? Düşündünüzmü? Həmin o dövr bu insanları bizim əlimizdən aldı. Bir millət olaraq bizdən qopardılar bu insanları. Sözləri deyərkən lütfən düşünün. Çünki məhz Sovet dövrü bu insanları bizim əlimizdən aldı. Məhv elədi Azərbaycanın ziyalılarını. Bir düşünün, 74 min insan həmin repressiya dövrlərində Azərbaycandan silindi və onların 10 mini heç Bakını tərk etməmişdi. Mikail Müşfiq Nargin adasında güllələnmişdi. Özü də çox yüksək rütbəli bir məmur tərəfindən və bu məmur Mir Cəfər Bağırova müharibədən sonraki dövrlərdə bir raport yazmışdı. Məni haqsız olaraq 2000 nəfərin ölümündə günahlandırırlar. Bu belə deyil, yoldaş Bağırov. Mən öz əlimlə 6000 nəfəri öldürmüşəm, deyə öyünürdü. Deyilənlərə görə Mir Cəfər Bağırov bu yazıdan sonra dəhşətə gəlmişdi və belə bir adama iş vermək olmaz, çünki hamımızın axırına çıxar, deyə düşünmüşdü. Budur o insanların bir qismi. Qaymaqları, ziyaları, bunlar Azərbaycan ədəbiyyatının, incəsənətinin qaymaqları, ziyalılarıdır və biz hələ böyük millətik ki, belə repressiyalardan sonra yenə də bu dərəcədə işıqlı və ziyalı insanlarımız var. Millətə bax, millətə bax, millətə bax. Ölülərdən ölülər tez alacaq. Gördüyünüz bütün bu əşyalar Cavid Əfəndinin yadigarlarıdır. Onun zamanından qalmış əşyalardır. Və ən çox bu muzeydə bəlkə dəyər verilən bu iki masadır. Cavidlər ailəsinin əyləşdiyi, yemək yediyi, qonaqlarını qəbul etdiyi və bir də Cavid Əfəndinin əli dəyən, bax bu, qələm, mürəkkəb və bu kağızlar. Külüki məndi, gidən gəlmiyor, acəb nədəndi. Gördüyünüz bu yazılar o zamanın qəzetlərində çıxan məqalələrdir. Bunların bir dövrü, bir hissəsi 20-ci illərdə daha çox Cavid haqqında ağız dolusu yazırdı. Onu tərifləyirdilər. Azərbaycan ən lirik şairi, ən lirik mütəfəkkiri deyə adlandırırdılar. Və bir qədər keçəcək, vaxt dəyişəcək və məhz bu yazılarda Cavidin əsərləri top atəşinə tutulacaq və bu top atəşinə tutan insanlar arasında müxtəlif şəxsiyyətlər var idi. O zamanların məşhur şairləri, yazıçıları hər biri özünə borc bilirdi ki, Cavid haqqında nəsə yazsın. Çox təzadlı və çox dəhşətli bir dövr idi. Ya sən, ya səni. Prinsip üzrə hər bir şey davam edirdi. Kimlər ki, deyilən sifarişləri yerinə yetirirdilər, onların salamat qalması üçün zəmin yaranacaqdı. Kimlər ki, rejimə baş əymirdilər, öz bildiklərini edirdilər, onlara ağır cəza gözləyirdi. Cavid Əfəndi bir dəfə ona yaxınlaşan məşhur şairlərdən biri Səməd Vurğuna cavab vermişdi. Səməd Vurğun ona yaxınlaşaraq söyləmişdi ki, Cavid Əfəndi, niyə əsərlərinizi belə çətin dildə yazırsınız? Cavid Əfəndi gülümsünərək cavab vermişdi. Siz sadə yazın, mənim yolum isə budur və öz yolundan qətiyyən dönməmişdi. Sona qədər öz bildiklərini və öz amalına sadiq qalmışdı. Maraqlıdır. Onunla bir dövrdə yaşayan, bir repressiya olunan şairlərdən biri Mikail Müşfiq idi. Deyilənlərə görə, Mikail Müşfiq ömrünün sonlarında hətta Stalinə bir poemada həsr etmişdi. Amma bu da onu repressiya dalğasından qurtarmamışdı. Və Oktay Sadıqzadənin bu əsəri bizə ona görə hədsiz dərəcədə dəyərlidir ki, o, həmin o qurbanların tikanlı məftil arxasından baxışlarını özündə ehtiva edir. Bu əsərə diqqət yetirin. Bu insanların, bu mütəfəkkirlərin gözündəki qorxuya diqqət yetirin. Hər biri onları nə gözləyəcəyi barədə xəbərdardır, bilirlər. Və öz aqibətlərini də kişi kimi gözləyirlər. Bu evdə, bu otaqda olan əşyalardan biri də divar saatıdır. Deyilənlərə görə Cavid Əfəndi o gecə aparılarkən bu saat dayanıb
və indinin özünə qədər susmaqda davam edir. Gəldin də niçin pəmbə buludlar kimi axdın? Bilməm niyə gəldin, niyə döndün, niyə baxdın? Şimşək kimi çaxdın da niçin könlümü yaxdın? Bilməm niyə getdin, niyə döndün, niyə baxdın? Halk düşmanlarının, Japon-Alman casuslarının, Trotskisiz yanxorların köşünü kesmeli. Bizim qələbələrimizə, doğma əziz partiyamıza, sevimli Stalinimizə əl qaldırmaq istəyən hər bir kəsi amansızcasına məhv eləyərik. Gördüyünüz bu eksponatlarda Cavid Əfəndinin barmaq izləri və əlinin izləri əksini tapır. O barmaqlar ki, bu cür tarixi şedevrları yazıb yaratmışdı. İndi isə NKVD onun əl izlərini bir cani kimi qeydə alırdı. Dəhşətli bir dövrdü. Digər bir şəkildə isə Cavid Əfəndinin anadan olmasının 100 illiyi münasibəti ilə 3 qeyrətli Azərbaycanlının Sibirə, Şevçenka rayonuna ezam olunmaları və Cavid Əfəndinin nəşinin tapıb Bakıya gətirilməsi anı əks olunur. Həmid Cəfərov, Zakir Nəsirov və Telman Əliyev Sibirə ezam olunurlar və Cavidin qəbrini tapıb onu Bakıya gətirməli idilər. Onun başının üstündə əskərlər 100 dəfə atəş açırlar. Hər biri onun bir ilinə bərabər olan bir atəş idi. Cavidin nəşinin yeri aşkar olunarkən çox böyük çətinliklər hesabına, dəhşətli dərəcədə soyuqda yeri qazmaq mümkün olmadığı təqdirdə belə bir halda o qəbir tapılır. 59 nömrəli qəbir və maraqlıdır ki, 59 rəqəmi müxtəlif zamanlarda Cavidin həyatında önəmli rol oynamışdı. Onun başının ölçüsü 59 idi. 59 yaşında dünyasını dəyişmişdi. Qəbirinin yeri 59 nömrəli idi. Və maraqlıdır ki, qəbir qazılıb Bakıya gətirilən anda da qızı Turan xanımın 59 yaşı var idi. Müxtəlif ziyalılar onu doğulduğu Naxçıvanda torpağa tapşırılmasını arzu edirlər. Və bu halda Turan xanım da müdriklik nümayiş etdirir. Madam ki, onun mənəvi evladları Naxçıvanda basdırılmasını istəyirlər. Mən onun varisi də bunu təsdiq edirəm. Deyə onu Naxçıvana aparırlar və torpağa tapşırırlar. Biz bu qəbri, bu ailəvi məqbərəni Naxçıvanda sizə göstərəcəyik hökmən. Nə böylə xilfət olaydı Hər üzümün qaşı qara Bir gün qayıdarsan ana torpaq gəlib məzarına yada sal üzərimi baxsa bağrı gider ki belin ayağı
şehir yar gider ki Eres yarın bir mezar gider ki Ben böyle dünyada nece yaşayayım